Mən Camalov Elşən, Camalov Zahidin atasıyam. Birinci dəfə mən öz evladımı bura gətirəndə onda əqli geriləmə var idi, yaddaş pozğunluğu vardı, nitq qüsurları vardı. İndi Allahın köməkliyi ilə demək olar ki, yox dərəcədədir. Əziz ana canım, düzən verib anana. Böyütdikcə bizi sənə dənçür çastlarına. Qəhrəmanlar anası, sevimli, əziz qadın. Bizim anam vətənli qoşuna çəkilsin adın. Xoşqədəm xanıma, onun kollektivinə, o cümlədən də Nariz xanımla, Nariz xanımın da kollektivinə böyük təşəkkürümü bildirirəm. Çox əziyyətlər olub, çox sağ olsunlar, Allah razı olsun.